Üçrəngli bayrağımızın işğal altında olan ərazilərimizdə qürurla dalğalanması, vətən torpaqlarının azadlığa qovuşması üçün bir çox yiğid oğullarımız fədakarlıq göstərərək adını müasir tariximizə qızıl hərflərlə yazdırdı. Belə oğullardan biri də Qubanın Qamqam kənd sakini Mehrab Niftəliyevdir. Mehrab Niftaliyev 1985-ci ildə Qamqam -qam kəndində anadan olub. Valdelərinin sözlərinə görə hələ uşaqlıqdan hərbiya böyük marağı olan Mehrab torpaqlarımızı mənfur ermənilərdən azad etmək, düşməndən qisas almaq hissi ilə yaşayıb. Tez-tez bizə sual verərdi. Ana, Xocalı fəlakətinin intiqamı niyə alınmır? Niyə müharibə başlamır? O özü üçün taxtadan, adi taxta parçasından yalançı tapancalar düzəldərdi, avtomat Kalaşnikov düzəldərdi, onu bəzəyərdi. Uşaqlarla məhəllə uşaqları ilə döyüş oyunları, yəni müharibə səhnəsini işıqlandıran e, döyüş oyunları keçirilərdi. Babası 7 il müharibədə iştirak edib, veterandır. O da babasının yolu ilə gedirdi. Həmişə otururdu babasının yanında. E, deməli onun döyüş yollarını soruşurdu. Onun üçün çox maraqlı idi. O da istəyirdi ki babasının yolu ilə keçsin. Qəhrəman olsun, ad qazansın. 18 yaşında hərbi xidmətə yollanan Mehrab nümunəvi əsgər kimi xidmət edib. Xidmət müddəti başa çatdıqdan sonra o hərbi də qalmaq qərarına gəlib. Beləliklə Mehrab Niftəliyev Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin cizri olaraq xidmətini davam etdirib. 17 il xüsusi təyinatlı qüvvələrdə qüsursuz xidmət edən Mehrab respublikamızla yanaşı xarici ölkələrdə təşkil edilən hərbi təlimlərdə uğurlara imza atıb. O, xüsusən çətin hərbi təlim sayılan Qafqaz Qartalı və EFES təlimlərini keçib. 2016-cı ilin aprel döyüşlərində iştirak edən Mehrab göstərdiyi şücaətlə görə Ali Başkomandan İlham Əliyev tərəfindən şəxsən mükafatlandırılıb. 27 Sentyabrda Vətən müharibəmizin başladığı andan Mehrab Niftəliyev daim ön cəfədə vurub. Füzuli, Cəbrayil, Zəngilan və Qubadlı rayonlarının düşməndən azad edilməsində fəal iştirak edib. Onun sonra hələ döyüş vaxtlarında, döyüş vaxtlarında Allah onun sonrağı gəlirdi bizlərə. O deyər, ad qoymuşlar Terminator Mehrab. Bir Yunus adlı onun döyüş yoldaşı çox onun qəhrəmanlıqlardan danışırdı. Deyirdi ki, hətta deyirdi deyir ki, o Mehrab Ayıq, imkan ver birini biz vuraq. Onun nişan yaxındandır, düşmən qaça bilmirdi. Belədir, əgər saysan bu, nə bilim 100-dən 200-dən bu o qədər erməni öldürür bu insan. Düşməndir bu erməni yoxu düşmən öldürüb. Düşməndir bu. Bunu ancaq yəni o deyirdi ki, biz ölməyə getmirik, biz öldürməyə gedirik. Mehrab Niftəliyev döyüşlər zamanı ayağından yaralansa da, müalicəsini yarımçıq qoyaraq yenidən ön cəphəyə yollandı. Ən qızğın mübarizənin getdiyi Şuşa döyüşündə qəhrəmanca savaşan Mehrap iki zirvəyə birdən yüksəlir. Birinci zirvədə o 3 rəngli bayrağımızı Şuşaya sancır. Bu döyüşdə ağır yaralanan cəsur gəzinin ikinci yüksəldiyi zirvə Şəhidlik zirvəsi olur. Sevinirəm. Bax, onda sevinirəm. Mən kədərlənirəm. Yeri gələndə arsızansız gülürəm də, ağlayıram də ancaq onun yoxluğuna, ancaq elədiklərinə qürur duyuram ki Bu xalqımızın, vətənimizin bu yolunda başqa bir yolda şəhid olmadı ki, ölmədi ki bu, ölmədi. Ancaq bu yolda şəhid oldu bu insan. Bugünkü gündə də mən hər atdığım, addımda hər şəhərdə, rayonda, getdiyim kəndlərdə görürəm Mehriban qəhrəmanlıqlarından danışırlar, amma özümü bir üzə vermirəm. O mənim bir qürurdu, o məncə böyük fəxr idi. Sizin gördüyünüz mənim sağımda şəkillər var. Əlbəttə ki, qəhrəman babanın, qəhrəman atanın qəhrəman oğlu olmasıdır. Üç övlad atası olan qəhrəmanımız həm də xeyirxaq əməlləri ilə tanınıb. O Qamqam -qam kəndinə su çəkdirib, bulaq inşa etdirib. Validenləri deyir ki, Mehrabın ən böyük arzularından biri də Qamqam -qam kəndində məscid tikdirmək olub. Bu istəyi yarımçıq qalsa da, ən böyük arzusu vətən torpaqlarını azadlığa qovuşdurmaq arzusuna çataraq gözlərini əbədi yumub. Mehrab Niftəliyev